Bu gün sizə səyahət və biznesi bir araya gətirən platforma haqqında məlumat vermək istəyirəm. 2013-cü ildə qurulan platformamız hal-hazırda 150-dən çox ölkədə fəaliyyət göstərir. Dünyanın 6 ölkəsində isə rəsmi şəkildə ofislərimiz mövcuddur. Şirkətimiz beynəlxalq turizm bazarında rəsmi fəaliyyət göstərmək üçün bütün lazımlı sertifikatlara sahibdir. Trustpilot platformasında şirkətimizin reytinqi ilə tanış ola bilərsiniz. Səyahətçilər və biznes qurmaq istəyən insanlar bizim sistemdən yararlana bilərlər. Səyahətçilər daha ucuza səyahət edəcəklər. Hətta ildə bir dəfə pulsuz səyahət var. Əlavə olaraq da biznes qurmaq istəyirsinizsə, düşünürəm ki, səyahət edərək biznes qurmaq sizin üçün maraqlı olacaqdır. İstifadəçilərin rahatlığı üçün 7/24 dəstək xidməti də mövcuddur. Platformamıza nələr daxildir? 2 milyondan çox otel, aviabiletlər və yerüstü nəqliyyat, apartamentlər və villalar, kruizlər və restoranlar. Əlavə olaraq tədbirlərə də bilet ala bilərsiniz sistem daxilində. Avtomobil icarəsi və transfer xidmətləri də mövcuddur. Endirimli beynəlxalq alış-veriş də var, hansı ki 100 min çeşid məhsul var. Bildiyiniz bütün brend markalar bizim sistemdə var və birbaşa əməkdaşlıq edirik. Əyləncə xidmətləri və ekskursiyalar da sistemdə daxildir. Səyahətçilər və biznes qurmaq istəyən əməkdaşlarımız üçün xüsusi Life Experience bölümü var ki, orada sizin üçün həm endirimə səyahət var, sizin üçün əvvəlcədən hər bir şey planlaşdırılıbdır. Ekskursiya, transfer, otel və siz sadəcə rezervasiyanızı edirsiniz. Çox ucuza, yəni daha endirimli qiymətə əldə edirsiniz həmin səyahəti. Platformanın iştirakçıları topdan qiymətə bütün bu xidmətlərdən yararlana bilirlər. Yəni baza qiymətinə siz səyahət edəcəksiniz. Təqdim etdiyi imkanlar və konsept baxımından bu sistemin dünyada analoqu yoxdur. Ətraflı məlumat istəyirsinizsə, bizə yazaraq əldə edə bilərsiniz.